Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində paytaxt sakini Tərlan Əsgərov tutulub. Onun Səbail rayonunda binanın saxlanıcı yerindən məişət əşyaları və dəyəri 4500 manat olan sintezator oğurladığı məlum olub. Tərlan Əsgərovun rayon ərazisində daha bir obyektdən kondisioner sisteminə məxsus mis boruları oğurladığı da meydana çıxıb. Həyətdən girmişəm, bir dənə sintezator. Sintezator bir dənə elektrik manqalı oğurlamışam. Hələ həmin ünvanın qonşuluğunda otelin damından orada kusoklar çıxırdı, kondisionerin şnurları. Onları kesib götürmüşəm, aparıb dubatçı altında qaybı məntəqəsində 14 manata zəbat eləmişəm. Saxlanılan şəxs barəsində toplanan materiallar rayon polis idarəsinin istintak şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir. Tərlan Əsgərovun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarəsi bölməsi, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat verə bilər.